Fransa Senatının Azərbaycanla bağlı qəbul elədiyi qərəzli sənəd Azərbaycanla Ermənistan arasında qurulmaqda olan siyasi dialoqa ağır zərbə olacaq. Faktiki olaraq Macron administrasiyası bölgədə baş verən real yaxınlaşma prosesini öz siyasi maraqlarına qurban verdi. Fransa Senatının qəbul elədiyi məlum rezolusiya dünyanı Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə və separat meyilli Dağlıq Qarabağ şirkətinin tanınmasına Fransa bismillahi ilə bir çağırışdır. Əslində bu sənədin hüquqi əsası və beynəlxalq hüquq normalarına aid olunan istinadı yoxdur. Bu sənəd adi kağız parçasıdır. Bununla belə bir ədəbi mətin kimi də yanaşması ifrat qərəzli və bir tərəflidir. 30 il ərzində Azərbaycan torpaqlarını real işğal eləmiş Ermənistanın Fransa Senatı tərəfindən zərər çəkmiş tərəf kimi təqdimatı Avropanın mərkəzində yerləşən bir dövlətin çox təəssüf ki, hələ də işğalçılıq zehniyyatı ilə yaşadığını sübut edir. Sənəd türkofobiya, müsəlmanofobiya örnəyidir. Onun əsasında demokratik institutlarda dərs belə keçmək olar. Sənəddə bir-birindən absurd yoxlanılmamış fikirlər yer alıb. Təsəvvür eləyin, sənədin birinci bəndində Azərbaycandan Ermənistanın suveren ərazilərindən çıxması tələb olunur və Azərbaycanın Ermənistanın ərazi bütövlüyünə hörmət etməsi istənilir. Haradır Ermənistanın suveren əraziləri ki, Azərbaycan ora hərbi müdaxilə eləyib? Laçın, Xankəndi, Yaşuşa? Bəlkə Ermənistan İrəvana və Göyçəyə hərbi müdaxilə eləyib? Müstəqil Azərbaycan Respublikasının elə həmin Paris şəhərində keçən əsrin əvvəllərində keçirilmiş Paris Sülh Konfransı tərəfindən tanınmış ərazilərində və coğrafiyasında dövlət qurmuş Ermənistanın suveren ərazisi deyəndə Senat haranı nəzərdə tuturdu? Senat bunu bilmir və ona görə də qeyd eləməyib. Bilirsiniz niyə qeyd eləməyib? Ona görə ki, bu çağırış uydurma dəlillər üzərində qurulub və siyasi tarixi zəmini yoxdur. İkinci bənddə Fransa Senatı bir tərəfli qaydada tələb edir ki, Azərbaycan bütün hərbi əsirləri azad eləyib vətənlərinə göndərsin. Yəni Ermənistana. Salam əleyküm. Bu harda görünüb? Hansı ölkə onun ərazi bütövlüyünə əlində silah təhdid etmiş, vətəndaşını qətl etmiş, hərbi cinayətkarları humanitar jest kimi birdən-birə Senatın tavşırığı ilə azad eləyib? Bu nə deməkdir belə? Senat anlamır ki, həddini aşır. Fransanın özü bunu edib ya eləyər. Nürnberg prosesində hərbi əsir kimi dindirilən faşist Bormanın sözlərini xatırladım. Onu mühakimə eləyən qalib ölkələr arasında müharibənin ilk günlərində məğlub olmuş fransız səfirlərini və hərbiçilərini də görəndə heyrətlənən Borman deyib, siz də buradasız yarımçıq xalq. İndi bu yarımçıq xalq nədən özünə rəva bilmədiyini bizə bilir. Elzas-Lotaringiya məsələsində Almaniya ilə illərlə ərazi üstə mübarizə aparan Fransa Senatı nə tez analoji vəziyyətlərdə baş verən hüquq normalarını unutdu. Daha sonra Fransa Senatı digər Avropa ölkələri ilə birlikdə Azərbaycana qarşı iqtisadi sanksiyaların tətbiq edilməsini tələb edir və eyni zamanda Azərbaycan neftinə embargo qoyulmasını istəyir. Fransa Bakıda formalaşmış və Avropa ölkələrinin də təmsil olunduğu neft konsorsiumunun mövcudluğunu elə bilirsiniz bilmir. Populizmdən savayı senat heç nəyə qadir deyil də. Budur, fakt. Rusiyanın qazı olmadan bir tər yorğanla keçinən Fransa digər kasıb Avropa ölkələrini də erməni məsələsində öz milli maraqlarına zidd hərəkətlər eləməyə çağırır. Sizcə kim isə bu soyuqda qazsız onun hayına hay verəcəkmi? Ancaq haylar verəcək. Daha sonra Fransa Senatı Dağlıq Qarabağın Ermənistanın xeyrinə tanınmasını və bu tanınmış ərazidə Fransanın humanitar ofisinin yaradılmasını istəyir. Hələ bu azmış kimi Ermənistanın müdafiə qabiliyyətinin artırılmasına yardım edilməsini də hökumətdən tələb edir. Halbuki